Hoş gördük aziz tamaşaçılar. İqtisadiyyat xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayırıq. Azərbaycan neftinin qiyməti 3 dolara yaxın bahalaşıb. Nəticədə Azerlight markalı neftin 1 barili alıcılara 96 dolar 12 sentə təklif olunub. Xatırladaq ki, Azərbaycan neftinin 1 barilinin bu il ərzində maksimum qiyməti martın 9-unda 135 dolar 99 sent olaraq qeyd alınmışdı. Zəngilan Nağalı kəndində yaşayan sakinlərin gündəlik tələbat mallarına olan ehtiyaclarının ödənilməsi məqsədi ilə bazar fəaliyyətə başlayıb. Kiçik Orta Biznes İnkişafı Agentliyinin Türkiyə və Azərbaycan İş Adamları və Sənayeçilər İctimai Birliyinin və Türkiyənin Kolin şirkətinin dəstəyi ilə açılan bazarda 40-a yaxın sahibkarın məhsullarının satışı həyata keçiriləcək. Türkiyə-Azərbaycan qardaşlıq ölkəsində yerləşən bazarın ümumi sahəsi 200 kvadrat metrdir. Burada ağalda istehsal olunan məhsullarla yanaşı ətraf rayonlarda yetişdirilən kənd təsərrüfatı məhsulları, gündəlik tələbat malları, suvenir, xalça, toxuculuq məmulatları, əl işləri kimi məhsullar satılacaq. Bazar ağalı sakinlərinin gündəlik tələbat mallarına olan ehtiyacını ödəməli yanaşı əhalinin məşğulluğunu da təmin edəcək. Bu il 88,8 min ton ərzaqlıq buğda istehsal olunub. Bu açıqlamanı İqtisadiyyat Naziri Mikayıl Cabbarov edib. Bildirib ki, aqroparklarda ərzaqlıq buğdanın istehsalında müsbət dinamika müşahidə edilir. Onun sözlərinə görə 2020-ci ildə aqroparkların taxıl sahələrində 35,2 min ton, 2021-ci ildə 56% çox olmaqla 55 min ton, 2022-ci ildə isə 2021-ci ilə nisbətən 61% daha çox buğda istehsal olunub. 5009 kredit üzrə sahibkarlara 66,6 milyon manat faiz subsidiyası ödənilib. Belə ki, oktyabrın 1-nə mövcud kreditlər üzrə faizlərin subsidiyalaşdırılması mexanizmi ilə əlaqədar kredit qalığı 858,4 milyon manat olan 5035 müraciətə baxılaraq 70,4 milyon manat faiz subsidiyasının verilməsi barədə qərarlar qəbul edilib. Bakı Fond Birjasında Mərkəzi Bankın 30 milyon manat həcmində 252 gün notlarının yerləşdirilməsi üzrə hərraj keçirilib. Hərraj zamanı 12 investor tərəfindən 18 sifariş təqdim edilib. Sifarişlərin nominal qiyməti də ümumi məbləği 67 milyon 276 min 900 manat olub. Notlar gələn il iyunun 29-unda ödəniləcək. Hərrajda toplanılmış tələb təklifdən çox olduğu halda təklif emitent tərəfindən ilkin olaraq hərraja çıxarılmış maksimum məbləğin 20%-nə qədər artırıla bilər. Amerika Birləşmiş Ştatlarının Federal Ehtiyatlar Sisteminin noyabr iclası öncəsi qızıl cüzü ucuzlaşıb. Dollar isə əksinə möhkəmlənir. Bir çox cəhətdən qiymətli metallar bazarlarını da əhatə edən maliyyə bazarlarının əsas diqqəti Fed'in gələcək siyasətinə yönəlib. Güclənən dollar qızıla mənfi təsir göstərir. KOB-lar istənilən inkişaf etmiş ölkənin iqtisadiyyatında əhəmiyyətli rol oynayır. Səbəb isə sektorda məşğulluğun, diversifikasiyanın, vergi ödənişlərinin daha çox və intensiv xarakterli olmasıdır. KOB-ların inkişafını şərtləndirən başlıca amillərdən biri isə startaplardır ki, son vaxtlar bu sahəyə dövlətin və özəl sektorun marağı da xeyli artıb. Bunu nəzərə alan hökumət sahənin qanunvericilik bazasının yaradılmasında da maraqlıdır. Mövzunu əməkdaşımız Rövşən Əliyev davam etdirəcək. İzləyək. Hazırda startaplar dünya miqyasında 3 trilyon ABŞ dolları, böyük yedili ölkələrində isə 600 milyard ABŞ dolları əlavə dəyər yaradır. Təkcə Almaniyada kiçik və orta biznesin ölkə iqtisadiyyatında payı 65%-ə yaxınlaşır. Uğurun səbəbi isə KOB-ların əsasən startap layihələr üzərində qurulmasıdır. Müasir dövrdə texnologiyanın inkişaf səviyyəsi startap layihələrinin əhəmiyyətini bir qədər də artırıb. Trend Azərbaycandan da yan keçməyib. Bu günlərdə Milli Məclisdə mikro, kiçik və orta sahibkarlığın inkişafı haqqında qanun layihəsinin müzakirəsi zamanı deputatlar qanun layihəsində startapların ayrıca istiqamət kimi qeyd olunmasının vacibliyinə diqqət çəkdilər. Startap layihələrinin effektivliyini artırmaq üçün dünya praktikasında bir neçə yol xəritəsi mövcuddur ki, Azərbaycan bunlardan yararlana bilər. Azərbaycanda da startapların daha yaxından dəstəklənməsi və startaplar üçün həm mali restoran çıxış imkanlarının artırması, vergi güzəştlərinin dairəsinin genişləndirməsi məqsədə uyğundur və nəzərə alsaq ki, yeni qəbul ediləcək qanunda da mikro kiçik orta sahibkarlığın dövlət tərəfindən daha yaxından dəstəklənməsi nəzərdə tutulur. Bu kontekstdən startaplar üçün yeni güzəşt mexanizminin tətbiq edilməsi də ölkədə startapların sayının artmasını və xüsusən innovativ texnologiyanın miqyasının genişlənməsinə imkan yarada bilər.
Onu da deyək ki, dünya təcrübəsində yeni başlayan startapların 95% uğursuzluqla qarşılaşsa da, yerdə qalan 5%-in səmərəsi inkişaf driveri hesab edilir. Digər tərəfdən startapları satmaq daha səmərəli olsa da, alıcıların bu layihələrə inamı sual altındadır. Başqa bir çətinlik isə özünü doğrultmasına şübhə ilə yanaşılan startapların maliyyə resurslarına, banka alətlərinə çıxışı ilə bağlıdır. Bəs belə olan halda bu kimi layihələrin böyüməsi və təşviqi üçün hansı addımlar atılmalıdır? Startapların ən çox müvəffəqiyyət qazanmasına səbəb odur ki, həmin startapların özlərinə bir tələb formalaşıb. Yəni, iri holdinglər, iri təşkilatların özləri öz müəyyən işlərini bazarda tələb yaradırlar və həmin tələbin özünün yerinə getirilməsində bir çox hallarda startaplar böyük rol oynayır. İkinci məsələ, startaplar maliyyələşdikdən sonra belə onlara nəzarət mexanizmi olur. Nə mənada nəzarət mexanizmi? Əslində, yardım mexanizmi ki, həmin startaplar yarıda qalması. Startapların uğurlu olması üçün həm də uyğun investorun tapılması vacib şərtdir. Rövşən Əliyev, Heydər Rəsulzadə, İqtisadiyyat Xəbərləri. Tbilisidə ticarətin maliyyələşdirilməsi və faktoring əməliyyatları mövzusunda beynəlxalq konferans keçirilib. Tədbirdə müxtəlif ölkələrdən nümayəndələr iştirak ediblər. Pandemiyanın iqtisadiyyata vurduğu ziyan, xüsusən də ticarəti maliyyələşdirilməsi sahəsində yaratdığı problemlər, bankların qarşılaşdıqları çətinliklər və vəziyyətdən çıxış yolları konfransın əsas müzakirə mövzusu idi. 39 ölkədən bank sektoru nümayəndələrinin qatıldığı tədbirdə Azərbaycan da təmsil olunub. Bildiyiniz kimi Azərbaycanda ixracatın desteklenmesi ve gayri neft sahesinin inkişafı önemli bir mesele, prioritetlerden biridir. Bunun için de bu tür maliyeleşme hizmetlerinin inkişafı bizim için çok vaciptir. Burada da biz o beynelhalk teşkilatlarla görüşler geçirdik. Diğer ülkelerin bankirleriyle de aynı şekilde görüşlerimiz oldu. Bu görüşler neticesinde belli emektaşlıkların oluşması neticeye geldi. Umarım bizim için çok güzel olacak. Beynəlxalq maliyyə institutlarıyla regionda olan banklar arasında təcrübə bölgüsünü həyata keçirilir. Təbii ki, biz de beynəlxalq maliyyə institutlarından təcrübə əldə edirik, öz təcrübəmizdən bölüşürük. Bu da regionda olan ticarətin maliyyələşməsi təchizat zənciri alətlərinə, bu alətlərin ticarətdə istifadə olunmasına böyük töhfə verir. Konfransda faktoring əməliyyatları, bu sahədə beynəlxalq təcrübənin öyrənilməsi və milli qanunvericilik məsələlərinə xüsusi diqqət çəkilib. Biliyorsunuz ki Türkiye ve Azerbaycan arasında çok iyi ticaret bağları var. Azerbaycan'da bizim üyemiz de var. Bugün burada özellikle KOBİ finansmanı ve açık hesap finansmanının nasıl arttırılacağını, bölge ülkeleri arasında nasıl arttırılacağını konuşacağız. This regional seminar was... Bu regional seminar maliyyə proqramı çərçivəsində təşkil edilib. Beynəlxalq Ticaret Palatası, Azərbaycan, Gürcüstan və Ermənistan bankları şirkətləri üçün faktoring əməliyyatları bu sahədə beynəlxalq təcrübəni bölüşür. Biz son tendensiyaları, ticarətin maliyyələşdirilməsi faktoringi və təchizat zəncirinin maliyyəsindəki dəyişiklikləri müzakirə edirik. Ümid edirəm ki, banklar və şirkətlər qarşılıqlı əlaqə yaratmaq üçün yaxşı şans əldə edəcək. Bu sahənin mütəxəssisləri hesab edir ki, belə tədbirlərin təşkil olunması təcrübə mübadiləsi baxımından bank xidmətləri sferasında irəliyə atılacaq addımlar üçün vacibdir. Şahis Mual Şəmmədoğlu, Samir Cəbbarov, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat Xəbərləri davam edir. Bu vaxta dək mobil tətbiq vasitəsilə ancaq avtomobil və digər sahələr üzrə etibarnamələri vermək mümkün idi. İndi isə həmin siyahıya daşınmaz əmlak etibarnamələri də əlavə olundu. Əlavələrin alqı-satqı üçün edilən bu yenilik barədə ətraflı əməkdaşımız Əli Rızayevin sujetində. Bundan sonra daşınmaz əmlakla bağlı istənilən əməliyyat üçün etibarnaməni Ədliyyə Nazirliyinin yaratdığı mobil notariat tətbiqi vasitəsilə alıb internet üzərindən göndərmək mümkün olacaq. Bugünlərdə tətbiqə yeni bir xidmət əlavə olunmuşdur. Daşınmaz əmlakə sərəncam verilməsinə dair etibarnamələrin verilməsi. Bu da vətəndaşların çox sayılı müraciətləri, eləcə də aparılmış təhlillər nəticəsində xidmət əlavə olundu. Belə ki, vətəndaşlar bəzi hallarda öz əmlaklarının satılması, bağışlanması, dəyişdirilməsi, ipotekaya qoyulması və s. sərəncam hüququna dair müqavilələri bağlamaq üçün notariat ofislərinə birbaşa müraciət edə bilmirdilər.
Bundan sonra isə vətəndaşlar özlərinə məxsus daşınmaz əmlak üzərində istənilən sərəncam hüququnu digər şəxsə etibar edə biləcək. Özü də bu zaman vətəndaş etibarnaməni konkret hansısa əmlak və ya özünə məxsus bütün əmlaklar üzrə verə bilər. Etibarnamənin verilməsi prosesi isə belədir. Deməli, əmlakın sahibi istənilən yerdən tətbiq vasitəsilə etibarnaməni elektron formada yaradır və bu sənəd sistemə oturur. Mobil tətbiq vasitəsilə etibarnamə verildikdən sonra artıq notarius bu etibarnaməni sistemdə görür və əməliyyat aparır. Bunun üçün təhlükəsizlik məsələləri də diqqətdə saxlanılıb. Yəni, avtomatlaşdırılmış qaydada şəxsi eyniləşdirmək, üz tanınması və s. məsələlər həllini tapıb. Sənəd üzərində yerləşdirilmiş QR kod və barkoda əsasən şəxsin sənədin həqiqliyini yoxlamaq mümkündür. Belə ki, smartfonlar üzərindən QR kod oxunduqdan sonra dərhal informa sistemi vasitəsilə sənədin qüvvədə olub-olmadığı, eləcə də sənədin həqiqliyi yoxlanılır. Əgər sənədə xitam verilmişdirsə, sənəd ləğv edilmişdirsə, bu barədə sənəd üzərində qeyd göstərilir. Eləcə də Ədliyyə Nazirliyinin elektron xidmətlər portalı vasitəsilə və mobil notariat tətbiqi vasitəsilə sənədin üzərindəki barkod və fin əsasında sənədin həqiqliyi yoxlanmaq da mümkündür. Yeni tətbiqdə daşınmaz əmlakla bağlı başqa bir yenilik də var. Bu birgə əmlaka dair əməliyyat aparmaq üçün ailə üzvlərinin ərizələrinin mobil notariat vasitəsilə elektron qaydada qəbuludur. Daha dəqiq istənilən əmlakla əməliyyat aparıldıqda ər-arvad yaxud qeydiyyatda olan digər ailə üzvləri razılığı elektron formada verə biləcək. Xatırladaq ki, indiyədək mobil tətbiq vasitəsilə ancaq avtomobil və digər sahələr üzrə etibarnamələr vermək mümkün idi. Əli Rzayev, Xəyalə Quliyeva, İqtisadiyyat xəbərləri. Bakıda şimal elektrik stansiyası üçün estakada və nasos stansiyaları tikilir. Məqsəd şimal elektrik stansiyasını yaxın perspektivdə dayanmaq təhlükəsindən çıxarmaqdır. Ona görə də təxirə salınmaz şəkildə Xəzər dənizinin içərisinə doğru soyuq suyu 8 metr dərinlikdən götürülməsinə imkan verən 540 metr uzunluğunda estakadanın və iki yerdə su nasos stansiyasının tikintisinə başlanılıb. Azərenerji ASECA-dan verilən məlumata görə Xəzər dənizində son 20 ildə suyun səviyyəsinin 2 metrə yaxın aşağı düşməsi ölkənin ikinci böyük elektrik stansiyası olan Bakının ərazisinin 40%-dən artıq hissəsini elektrik enerjisi ilə təchiz edən paytaxtın Şuvalan qəsəbəsində yerləşən Şimal elektrik stansiyasının fəaliyyətinə ciddi təhlükə yaranıb. Nəzərə alsaq ki, su səviyyəsinin günü-gündən aşağı düşməsi stansiyaya soyutma suyunun götürülməsində ciddi problemlər yaradırdı. Belə olan halda ən böyük həcmdə enerji istehsal edən və ümumi gücü 800 megavat olan Şimal 1 və Şimal 2 elektrik stansiyasının yaxın perspektivdə fəaliyyətini tamamilə dayandırması qaçılmaz olacaqdı. Yeni estakada və su nasos stansiyalarının tikilməsi isə nəinki stansiyaları xilas edəcək, üstəlik daha dərinlikdən götürüldüyünə görə soyutma suyu 2,6 dərəcə aşağı temperaturda olacaq. İqtisadiyyat xəbərləri davam edir. Avropa İttifaqı sammitində artan enerji qiymətlərinin qarşısını almaq üçün mexanizmlər üzərində işləməyi davam etdirmək barədə razılığa gəlinib. Brüsseldə keçirilən tədbirdə Fransa, İspaniya və Portuqaliya liderləri isə Yaşıl Enerji Dəhlizi adlı kəmərin yaradılmasına qərar veriblər. Birlik və həmrəylik qalib gəldi. Sammitə sədrlik edən Avropa İttifaqı Şurasının prezidenti Charles Michel əldə olunan razılığı Twitterdə belə ifadə edib. Avropa Komissiyasının bu həftənin əvvəlində açıqladığı və sammitdə ətraflı müzakirə olunan təkliflər əsasında iş davam etdiriləcək. Brüssel Avropa ölkələri tərəfindən qaz alışı üçün vahid sistemin yaradılmasını və maye qazın ədalətli qiymətinin hesablanması üçün yeni düsturun tətbiqini təklif edib. Avropa İttifaqının enerji nazirləri bu və digər mümkün tədbirlərin müzakirəsini davam etdirmək üçün gələn həftə görüşməyə qərar veriblər. Fransa, İspaniya və Portuqaliya liderləri isə dəniz boru kəmərinin tikintisi ilə bağlı razılığa gəliblər. Kəmər Marsel və Barselonanı dəniz yolu ilə birləşdirəcəyi üçün marşrut Barmar adlanır. Biz Pirney Yarımadasını Fransa və Avropa enerji bazarı ilə birləşdirəcək Barcelona-Marsel alternativini təklif edirik. Yaşıl enerji dəhlizi adlanacaq bu layihə ilə Midcat layihəsini əvəz etmək barədə razılığa gəldik. Qeyd edək ki, Pirney Yarımadası boyunca əvvəl nəzərdə tutulan Midcat qaz kəməri Fransa qarşı çıxdığı üçün reallaşmayıb. Yeni layihə isə alternativ enerji daşıyıcısı kimi diqqət çəkir. É o acordo que foi possível estabelecer.
Boru xətti əsasən hidrogen və digər bərpa olunan qazların nəqli üçün istifadə olunacaq. Kəmər eyni zamanda Avropanın enerji böhranını yüngülləşdirməyə kömək etmək üçün məhdud miqdarda təbii qazı da müvəqqəti daşıyacaq. Yaşıl enerji dəhlizi Avropanın ehtiyacları üçün İspanyanın maliyyələşdirilmiş təbii qaz infrastrukturundan istifadə etməsinə də imkan yaradır. İspanya hazırda dəniz yolu ilə daxil olan qazı emal etmək üçün 6 maliyyələşdirilmiş təbii qaz terminalına malikdir. Bugünlük bu qədər əziz tamaşaçılar, mən sizinlə sağollaşıram. Azərbaycan televiziyasının efiri isə saat 16:45-də Hər Yer Vətəndir verilişi ilə davam edəcək. İzləməyi unutmayın, təşəkkürlər.